general şəhid anasının əlini öpdü, ermənilər də bunu öz generallarına nümunə göstərdilər. Bir həftə əvvəl Azərbaycan Texniki Universitetində anım tədbiri keçirilib. Mərasimdə 1997-ci ildə şəhid olan kəşfiyyatçı Anar Rzayevin anası Sifayət Rzayevaya medal təqdim edilib. Medalı şəhidin anasına sabiq birləşmə komandiri ehtiyatda olan general-leytinant Yaşar Aydəmirov təqdim edib. Bu zaman general ehtiram əlaməti olaraq şəhid anasının əlini öpüb və huzurunda baş əyib. O, xüsusi bir düşünülmüş hərəkət deyil. Vaxtım elə də alındı. Mən həmişə şəhid analarına həmişə hörmət etmək istəmişəm, eləmişəm də. Medal təqdim edəndən sonra mən borc bildim, elə bir qəlbindən gəldi. Həm onu əlindən öptüm, həm də ki, onu qıdaladım. 1997-ci ildə döyüş tapşırığını yerinə yetirən Anar Rzayev və onunla birlikdə şəhid olmuş qəhrəmanlar barədə sənədli film çəkilib. Filmin təqdimatı da şəhidlərdən birinin övladının təhsil aldığı ali məktəbdə təşkil edilib. Yaşar Aydəmirov da şəhid anasının əlini o mərasimdə öpüb. Kəşfiyyata gedib, əməliyyatı yerinə yetirən zaman, qayıdan zaman mühasirəyə düşüblər. Mühasirəyə düşüblər və atışıblar. Aprel ayının 10-u bundan şəhid oldu. İndi yəni belə çıxır ki, 3 gün bunlar yəni erməni əsgərləri ilə atışma ediblər. Həmin anın tədbirində vətən naminə medal təqdim olunmuş bütün şəhid ailələrinə, yəni bütün şəhid ailələrinə 7 ailə. Ondan qabaq da Azərbaycan bayrağı ordeni təqdim olundu. Filmi təqdim elədilər. Həmin uşaq institutda oxuduğuna görə, o atasına da görə orada təqdim olundu. Təqdim olunan yerdə yəni ikinci medal bu uşaqlara təqdim olunanda məni Aydəmirov, generalımız Aydəmirov təqdim elədi medalı, Baxışov, Aydəmirov təqdim elədilər. Əyilib əlimdən öpdü. Bu hadisə Ermənistanda da gündəmin əsas məsələlərindən birinə çevrilib və sosial şəbəkələrdə böyük müzakirələrə səbəb olub. Erməni Facebook istifadəçiləri də ehtiyatda olan general-leytinant Yaşar Aydəmirovun həmin fotosunu sosial şəbəkələrdə paylaşıblar. Fotoya Azərbaycanlı general şəhid anasının huzurunda təəssüf ki, bizdə belə deyil qeydini də əlavə ediblər. Yayılan fotoya şərhlərdə isə istifadəçilər bildiriblər ki, Ermənistanda şəhid və əsgər analarının nəinki əlini öpən, onları qəbul edən belə yoxdur. Onlar daim fiziki zorakılığa məruz qalıb, haqlı tələbini tələb edərkən dəynəklərlə döyülərək dövlət qurumlarının qarşısından qovulublar. Onlar o hərəkət edə bilməzlər. Onlar ancaq öz şəhid analarını Müdafiə Nazirinin qabağından təpiqini vurub qovurlar, təhqir edirlər. Çünki milli ideologiya, psixologiyalarda vətənpərvərlik hissiyatı bizdəki heç vaxt ola bilməz. Onlar da saxta amillərdir bu dediyim sözlər. Bizdə qəlbdən gələndir. Ermənilər etiraf edib ki, artıq gənclərdə vətənpərvərlik deyə bir şey qalmayıb. Bu duyğunu isə elə başda Ermənistan dövləti özü öldürüb. Erməni əsgərləri nəyin uğrunda belə öldüklərini bilmirlər.